Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Necə nifrət edirəm o həşəratlara, necə nifrət edirəm. Oy da arvad nə ey bəcərdi şəkildə. Necə yəqin ki ilk 5-6 saniyədən təxmin eləyə bildiniz hansı oyunu oynuyuruq. Əgər təxmin eləyə bilməmisinizsə, sizə deyim, oynadığımız oyunun adı Hörümçək Kişi və ya Spider-Man. Remaster Edition PlayStation-da olan versiyanın kompüterə olan edition-ı. Yəni remasteri. Bəli. İlk də olmasaq, sonuncu da olmayacağıq. Əslində heç planlaşdırmırdım bu oyunu çəkməyi, ümumiyyətlə video paylaşmağı, amma niyə də yox? Niyə də yox? Bir bölüm. Fisk. Fisk kimdir? Fisk. Aha. Fisk yəqin topuşu deyir. Rino Vulture var orada. Vulture. Oy, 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 oy. Gamepad ilə oynayırıq. Bəli, ona görə də ekranda A, B, C, D görsəz təəccüblənməyin. Aha, dayan, gözdə görürüm. Dayan, gözdə, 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 gözdə. Subtitrlar niyə işləmir? Deməli, səsləndirmə ingilisində, alt yazı rus dilində, ənənəvi olaraq. Hə. Hani göstərdi amıq. Dəyişdim axı. Vso, işləməlidir. Ay, nə qəşək tumuşu var. Məndə də eləsi var, prosta hörümsək adam yox, skeletlər var. Öyle skelet, kəllələr, sümüklər. Cool da, yəni. Heç başa düşmürəm bu toster söhbətini. Tosterdən 2 dənə çörək alan adam nətər doyur. Şirin çay hanı, pendir çörək hanı, nə bilim o orada kalbasası hanı. Peter deyir ödə hesablarını. Aha, spetsnaz deyir gəldi zırt pırt, orada bir anlıq ikinci monitora baxdım. Deməli ən axırıncı dəfə Hörümçək seriyasından oyun oynamışam PlayStation 2-də. Və bu mexanika orada var idi və indi o mexanikanı oynamaq, yəni bu mexanik bu idarə üsulunla belə şəhərdə fırlanmaq mənə bu dəqiqə çox qəribə bir nostalji hissi yaşatdı. Çox qəribə dediyim yəni yaxşı mənada. Tüklərim bu dəqiqə biz-biz olub, belə yəni görərsiniz, görmürsünüz, yox, görmürsünüz, təbii ki, görmürsünüz. Hop, kamera olsaydı göstərərdim. Uyda, nə zordu, nə eyləncəldi. Yuri Watanabe, Watanabe kimdir? Tak, deyən gözünə ağardım, alara getdim. Arada donur, arada donur, bilmirəm niyə, bilmirəm kompüterim mi gücü çatmır, yoxsa... məndə optimizasiyam yaxşı deyil, yoxsa... Bu arada oyunu almamışam. Bəli, bu oyuna heç kim 50 manat verəsi deyil. Bəlkə də verən var. Mən verməmişəm azından. Çünki 50 manat bir dənə remaster olunmuş oyuna görə. Niyə nə God of War olsa deyərəm, hə. Deyəm, bu tərəf hara? Oy, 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 oy. Buna 50 manat verdiyimə Elden Ring 50 manat verərəm də yəni. Vay, hoppan. Getdik. Yadımdan çıxıb axı bu divara yapışanda pox kimi başlayır gəzməyə üstündə. Hop. Hop, belə eləyirsən, belə oxşardı, idarələr oxşardı köhnə PlayStation-dan yəni. Köhnə. Ay, gözdə qarnım qaşındı, hə. Vso. İşıq sürətində qaşıya bildim. Biz ara gəl, hə, bu arada hə fiskdi, fuskdu, muskdu nədir o, o binada nəsə olub o tərəfə gedirik. Dalaşmaq yoxdur, bəs əyərlə kələ demiblər. Görünür ki, deyir, Yuri Kavaleriyanı çağırdı. Kavaleriya atlı döyüşçülə deməkdir, amma məcaz mənalı bir nəzərdə tutur burada. Aha! Diviz balan. Bu kimdir? Banditlər. Amıqlar. Bizə dəstək lazımdır. 10.32 Times Square, biz güllə ateş altındayıq. Fisk. Ha, deşmək vaxtıdır. Qırmaq, dağıtmaq vaxtıdır. Aha, nəsə yaxşı bir şey olmayacaq indi, hə? Hop.
Paho, vay. Action zat. Marvel fanatı deyiləm qətiyyən. Bəlkə bir vaxtlar fanatıydım, amma indi fanatı deyiləm. Heç sözdə yəni. Prosta pah. Xıyı. Hop. Hop. Hop, hop, hop. Aha. Ox, nə babat deydi. Deməli, Assassin's Creed-lə oxşardı idarələr. Gördüm belə pis bir şey var, beni vur. Hop, hop, bir dənə də belə. Hop, hop, hop. Nə baş verir hala? Dalvadal düymələri basıram burası. Bu da akravat kimi tullanır. Ya, bu oyunun özelliği ondadır da yani. Sən heç nə eləmirsən, knopkaları basırsan burası. Özü sənin yerinə hər şey eləyir. Hop, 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 hop. Aha. Hop, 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 hop. Nə zor şeydi hala. Wii, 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 wii. Təkərək çüşdülər ya onlarda. Hop, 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 hop. Bir dənə o qaldı. İncittin axı eləmə. Hop, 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 hop. Deyən, balaladı o, yox. Spider-Man statusu nədir? WhatsApp-a bax. Hop, ayağın arasından. Sonra hop, hop. Bu arada bizi görməyə alışdığımız Spider-Man deyirlər. Gördünüz, yəni Tommy Holland'ın, Tom Holland'ın Spider-Man deyilik. Tobey Maguire da deyəsən. Onun Spider-Man deyilik. Ya da ki o əzik gədə var ya, hansı ki qızı xilas eləyəmədi. Nə də onun Spider-Man'i deyil. Hop, hop. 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 Gözlə, gözlə, gözlə. Yo, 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 gözlə, gözlə. Səhv saldım düymələri. Düymələri səhv saldım. Nə baş verir burada? Burada həmişəki kimi bir test bölümlə gedirik. Test bölüm aradası 15-20 dəqiqə olur. Test bölümdən sonra bir dənə də kontrol bölüm olur. Hansı ki baxırıq, baxılır ya yox. Ondan sonra da bağlayırıq söhbəti. Hər bir seriya ilə olduğu kimi. Aha. Aha, bura adam gətirin qopşim. Hə, yür yaxşısan. Əgər zdaniyadan çıxsan onu tutamayacaq. Hə, mən o tərəfə gedəcəm. Oyuna bax, onun alnına nə oldu? Konkret bağlı versiyadır. Çoxdur da bax, amma eyb yox. Elə bildim divara yapışdıracaq ola. Aha. Olmaz axı belə eləmək. Oy, oy. Ha, bu adamlar imiş, hə, adi adamlardır. Salam aleyküm. Hop, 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 hop. Hop, hop. Şak, şuk. Nədir bu, konsentrasiya? Hə, yaxşı da qırıl. Oha. Hop, hop, hop. Oy, oy, oy. Eləmək, eləmək olmaz. Hop, hop. Başqa, hop. Şak, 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 şak. Şak, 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 şak. Yox, alınmadı. Hop, hop. Nətər elədim, bilmirəm onu. Hop. Hop, hop, hop. Nə zordur la. Hop. Hop. Ya, mən necə çaşdırdım. Da, onun təsərrüfatının arasından niyə yapışdırdım o şeyi? Skotsu. Ya bu hörümçək toru deyil de, bu skotsdur konkret. Sulu skots. A, dostunu güllələdi lox. Digit. Hop. Hop. Ox. Vso. Konsentrasiyayla deyir, özünüzü müalicə eləyə bilərsiniz. Vso. Müalicə elədim özümü. Aha. Oh, belə şey deləmək olur. Aha. Hop, hop, təsərrüfatından. Hop, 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 hop. Deyən, mən düymələri dalbadal basmaqla heç nə nail olmayacağım. Hop, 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 hop. Hop,
Hop, bunu saçan ha. Yoxdur saçın yarısı. Ay kişi, bu qoca kaftar nəyə çıxıb dalaşmağa? Sən pensiyaya çıxan vaxtındır. Sən nəyə çıxmısan dalaşmağa? Ona bax. Davay, davay. Lifti işləmir, işləmir. Və obşum işləmir lifti, xarab olur. Pilləkənlə qalxın. Və deyir, daha düz yanaşma sevirəm, tərcih eləyirəm. Deyirlər demiş. Yoxsa da Azərbaycanca da tərcih etdi. Ha, deyir elə var, belə elə üstündə yerimək üçün. Pə, pə, ha, mən bunun təsərrüfatına baxmaq istəmirəm. Amma məcburam. Nə deyir? Basız, ah, qaçmaq da olur, ya şükür. Y. Yansı da, okey bu. Aha, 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 aha. Vatanabi nəsə deyir də, Vatanabi biz bir yerini almırıq Vatanabini biz. Aha. May xala zən gelir. Salam xala. Nə varsan orada deyir, o nə səs güydü. Superhero filminə baxıram, ay xala. yemək zad dedi nəsə. Aha, özümüzü o tərəfə çəkməliyik, gəl. Hop. Ox, nə deşdilər, nə güllələdilər, ox. Hop, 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 şak, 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 şak. Bir dənə belə. Yenə bu, bu var da, bunu niyə basmıram ki, özünü ona çəkmək üçün özünü. Hop. Bu nə pistəydi. Gəl bura görüm. Di get. Di get, silahını götürəmirəm, yox. Full konsentrasiya deyir. Oo. Deyən hə. Bu bir də o. Hop. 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 Konsentrasiyam dolu deyilə bir şey eləyə bilirdim. Niyə elədim? Ox, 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 ox. Hop, şak, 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 şak. Şop, şop. Yazıq, yox, ora getmirdim. Nə psixıldı, mən onunla tər eləyim, bax indi. Bunu davay, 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 şeylə də bunu. Yox, alınmadı, niyə? Niyə alınmadı? Bu arada alınır, arada alınmır, hə, alınır. Di get. Uf. Pox katlet kimi yapışdı. Fizika babatdı yani bu oyunda. Şak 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 şak. Kurtardı. Gözlə. Şak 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 şak. Hop. Uçurda bilərik bunda. Qəşək. O yıxılmağı gördü siz. Aha, ara gedirik, nəyə gedirik? Ekrana bir şey göstərin də mənə. Nəhlət şeytana. Hə, bu buradaymış. Getdi o tərəfə. Aha, nə deyir? Aha, bu da şey versiyadır. A, deyir gizlin şey eləməliyəm. Stealth-nı. Ağıllısan sən, mən sevmədiyim şeyini niyə mənim işlədirsən ki? Mən sevmirəm axı stealth. Ha, bura girmək olmur. Onda bura. Deyir, fisk ola bilər banditdir, amma çox təmiz şey var, havalandırma sistemi. X. O bir. Nə zor elədim, hə? Nə zor elədim, hə? Də, hələ başa düşmədim, axıra qədər nə qardım. Şak, şak, şak. Deyir bu texniki köməkdir, yardımdır, nəsə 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 oxumadım. Fisk kimdir? Fisk kimdir? Şak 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 şak. Da belə. Tak, canımı doldurmaq üçün. Yox, can zat doldurmuram hələ. Hop, hop, arxasından bir təpik. Başqa. Konsola deyir bu şeyim, akses almalıyam, al. Giriş əldə eləməliyəm konsola. Hə, baxaq görək təhlükəsizliklər nətərdir. Ooo, sonuncu yeniləmə yoxdur deyir. Serverdə gizlənirsən, hə, qorxaq. Hə, öz axtarış tarixini silən adam deyir bunu. Axmaq uşaq, sən həyat heç nədə öyrətməyib hələ də.
Düzdür, o da ləzzət edən məqam budur da, elə deyil. Ay sən uğraş, uğraş. Qapını qırın, tez. Çıx gədə özün, indi yadıma çıxdı kimdir Fisk. X hansıdır? Ha, basılı saxlamaq. Ox, nə zor elədim, hə? Nə ardım ki, mən? Mən hələ də baş açamam, cəmiyyətliyəm o nədir? Hop, hop, şart. Eşşək balası kimi çırpmaq buna deyirlər də. Şak, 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 şak. Buna yaxın. Bir dənə şart, bir dənə şurt, bir dənə belə. Heyb söyüş sevmək olmur, sonraki adam dilindən söyüş gəlir. Aha, bu da belə getdi. Aha, Fisk'in özü gəlirmi? Yuri, partlayı şəhə gördüm deyir. Fisk hər yeri bombalayıb deyir. Nəsə option dedi də orada nəsə eləyəcəkmiş. Öldür onu deyir. Öldürərsə yaxşı, ok. Oy, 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 düymələri yenə səhv saldım. Burada kimsə güllə atırdı elə bil, hə. Şak, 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 mən də ata biləm, bax. Bu da belə. Qəşəy, Miles Morales oxşuyur, bir az qaqaş. Yanara gedir, növbət hədəf. Aha, çıxdıq belə. Hə, təmiz, polis. Salam, bəylər. Willy'nin deyir, qaçış planına daxildir bombalar deyəsən. Deyən onlar orada bağlı qalıblar. Sən onlara get, biz bombaları taparıq. Buna bax, polis bunu işləyir. Nə əcəb, ya. Mən oynadığım versiyada o vaxtı. Polis adam, hörümçə adamla işləmirdi. Ah, bunu belə eləməliyəm. Hə, belə. Hop, çəkdik bunu arxaya. Arvad zombi kimi qaçırdı orada, fikir verdinizmi? Başqa, başqa. Hörümçə adam, hörümçə kişi, biz burada ilişib qalmışıq. Də hansı düymələr sıxım tez-tez? X, yaxşı. Sonra hansı düyməni sıxım? Şəh, gücən, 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 Peter, gücən. Davay, biraz da, biraz da, biraz da, davay, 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 tez olun, amıqlar, tez olun. Ay, şalvar cırıldı. Sağ ol. Mən əvvəlki bölümlərdən tutmadınız. Sağ olu civinə qoymaq olmur. Xüsusilə kostyumun civi də yoxdur onsuz da. Ara getməliyik. Ventilasiya deyir getməliyik. Getdi ventilasiya. Biz axı həşəratıq. Aha, deyir ki, və bəşəm, vertolota minmək istəyəcək, Fisk qoyma. Aha, bu belə. Nəhlə şeytana deyir. Yuri, həkimlər gətir, bura. Çalışırıq. Daha yaxşı çalışmaq lazımdır, çalışmaqla deyil. Oha, yox a... Yox a... Nə qardı, nə sən? Onu ver, görün mənə. Onu ver, görün mənə, istifadə eləmək olmur. Ox. Oha. Mən belə elədim, bax. Oyun dediyi kimi eləmədim, bax. Şak, şak, şak. Yəni o. Au! Oğraş. Bu da belə. Sikdə dəmirəm bunu, ayda. Oy, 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 sardan, nətər. Gəl görün bura. Hop, bir dənə pox kimi yerə çırp, qəşək. Bu da belə. Yəni, knopkalara alışmamışam hələ ki, qaçış. Aa, bu parkuru göstərir ki, parkurla belə. Aha, yaxşı. Avto parkur. Abi belə bir şey də var imiş, hə. Nə zor temada. Deyir divara... Hop, hop, hop. Ritmi tutdunsan, yəni zordur.
Amma ritmi tutdunsa, ritmi tutmadınsa sən konkret diklofoz duyurlar burada yani. Diklofoz məntiqindən. Ha, yenə. Ha, polislərin yanına gəldik. Yaxşısınız? Elə kakras köməyə çağırasıydınız. Hə, mənim bu kömək axt çağırasıydı. Sən get arxanca gələsin. Hey boss. Ay ağraşlar, ay ağraşlar. Paltar giyiniblər, polis paltarı. Göyə bir şeydilər də, bunlar polislərdir. Hop, belə eləmək lazımdır bunlarla deyir. Demə nətər eləmə, hər şey belə. Bu belə. Diyan, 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 deyil eləmin, deyil eləmin. Hop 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 hop, havada stəkan uçur. Gördünüz onu? Ya mən çox sürətliyəm. Hop. Hop hop. Gəl bura görüm amıq. Hop. Sən heç bəxtin gətirmədi də, yəni tək qaldın. Gəl bir dənə belə, bir dənə də belə şart. İstədim kubika çırpam, alınmadı. Ey Yuri, sizinkilərdən deyir kimsə fizikə işləyirmiş. Bəxtinizə deyir, Willy'nin son qoruma cəhdi. Soğçı və Google. Lazım olanda 10 dəfən çağırıram, cavab vermir. İndi oyunda hansısa sözü işdi xoşuna gələn sırası cavab verməyə başladı. Aha, samuray pal. Aa, bu toppuş, yadıma düşdü. Mafya, karoç, pis adamdır, çox pis adamdır, oğraş adamdır. Boynu yoğun. Aa, vertolotu hazır eləyin, gələcəm. Boynu yoğun, dur, dalaşaq. Tez ol. Təcrübləndim deyir, buraya qədər gəldiyinə görə. Amma, burdan sonra gedəməyəsin deyir. Konkret boynu yoğun da nə deyim? Başa çıksan da sən görürəm hələ də. 8 ildir ki bu sırtıqlıq, buy da. Köpolun texnologiyası. Ha, mənim üçün deyir, ehtiyac yox idi. Aa, vuhi bu ya. Oy, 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 oy. Oy, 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 oy. Bir an. Nə tər et, nə istəyirsən məndən? Oy, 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 nə pis elə də. Abə buna görə. Ay, oh, oy, bu. Bu. Kəşil elədilər məni. Oy, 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 qopart, bu bir. Nə var sən amıq deyir. Canı azlar eləyirəm. Elə durur üzünə baxacaqdım. Xiyar sən əsən. Təbii ki qırram bunun aramsın. Digit. Nətər ola bilər bu? Nə də deyir, narazsan. Mən sən məhv eləyəcəm. Gəl amıq, gəl. Konkret natural namıq de bu. Ohoho. Ne güclü namıq de bu. Şak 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 şak. Bu 1, 2, 3, 4. Hop. Şak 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 şak. Amıqa bak ya, ne güclü de. Heç rəy belə eləmək istəmirəm, prosto döymək istəyirəm buna ya, o dərəcə. Bunun canı aradadır be, yaxşı. Amıq. Konkret amıqdır. Oy. Nətər elədi, nə onu? Bo, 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 top, pota, pota əsəbləşdi. Sən bütün bu şəhərə baş verən şeylərə görə cavabdəysən də babacım.
Mən də eyni şeyi sənə deyəsəydim elə. Sən bilmirsən nə almaq lazımdır. Ay pota, gəl gedək ota, ota açdı, pota qaçdı, oy oho. Oy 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 oy. Oy oy, eləmin elə, eləmin də, elə eləmin. Oy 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 oy, topuş. Topuş. Topuş fu. Şeba, o. Gördünüz onu siz. Öz adamını döşədi. Yəni topuşdan qaçmaq lazımdır. A, yox, mən topuşu döyməliyəm onsuz. Adamlar gəldi, gəlmədi. Mən topuşu döyməliyəm. Vso, full konsentrasiya. Keçərlindən. Nə baba deydi. Nə ləzə... Oh. Oy, oy, ay, bırax, ə. Bırax, görüm, amıq. Oho. Pota səhər yemək yeməyib, deyəsən. Yaman əsəbli. Bu belə. 2, 3, 4. Uf. Oy. Bırax, ə. Boynumdan yapışıb özdə. Gəl görüm səniz başına nə çırpın. Oha, amıq. Digit. Oha. Oha, amıq. Belə. 2, 3, 4. Oh, oy, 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 oy. Şak, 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 şak. Şak, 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 şak. Aha. Yenə pliyoma saldı məni. Paltarım da cırıldı gücənməkdən. Abi, hansıdır? Hə. Bu içsinə bəyməz. Sən öyle yadımdan çıxdı. Abi, so, düz, düz, düz. Zəhləm gedir bu. Quick time eventlerden nifrət edirəm bunlara. Özde gamepadda var bir şey de yani. Ası da hə. Neyse tutuzduranmadım. Döşə, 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 döşə. Ben gözü gamepada bakın yadımdan çıxıram sans düymədi. Siya amıxı pokovkaladıq. Öpüşmək istəmizən? Göndərmə elədi şeyə. Spider-Man'ın o birincisində öpüşürük. Mary Jane'le. Mary Jane, Mary Jane, Mary Jane, Mary Jane. Çek bir duman bana dön. Aklımı nemle nemle. Mary Jane, Mary Jane, Mary Jane. Amıx ne boyda diye. Siz zoopark aparılacak da yani. Ha, Rakers'a geçsen deyir nihayet. Bence orada senin daha çok düşmanın var. Sən elə bilsənsə bunun bir nəticəsi olmayacaqsa. Hə, yaxşı, sağ çıxıb sonra görüşərik deyir. Uğurlar. Axmaq, mən bu şəhərdə sakitçiliyi saxlayırdım. Bir ay, bir ay və sən peşman olasın mən yox. Am deyə. Mənə nəsə elə gəlir ki, həqiqətən də peşman olacaq. Kingpin, hə, Kingpin, adı Kingpin idi. Kingpin getdi. Bəlkə deyir, uyda, paltar nə günlədi, hə, cırıq cırıq deyə. Aha, səviyyəm artdı. Canım artdı, plus 10. Plus 10 nədir? Bir şapalaq canda. Aç, aha. Yeni nöqtə verdi mənə. Nöqtə dediyim şey, yəni. 6 xalım var. 6 xalı nəyəsə istifadə edə bilərəm. Bu nədir? Aha, tutduğum adamları pox kimi zırraya bilərəm. Qiyməti 1. Əyləncəlidir, al bunu. Aha, bu nədir? Kontrat, kontr hücum. Bu nədir? Aha. Qəşək. 3 xalım var. Bu yaxşı şeydir. Mən dayanmadan uçmaq istəyirəm. Bu nədir? Bu nədir? Oy bilə, bu nədir? Şarik kimi fırlanmaq zat. Lazımdır mənə, yox. Bu nədir? Ooo, bu eğlenceldi. Bu zor şeydi. Bu ne deyi? Bu ne deyi? Bu ne deyi? Bu ne deyi? Bu yaxşıdır. Salahları elinden alaq. Neyse, bu kadar bəst.
Mən sizlə burada sağollaşıram. Test bölümü idi. Kingpin'in anasını ağlatdıq, göndərdik onu türməyə. Dedi peşman olacaqsan bir aya. Day bilmirəm peşman olacaq ya yox. Boss. Bunu da boss'a zəng eləyib ki, gəl nəsə iş gör. Peter də bunu qırdı, sonra dedi ki, yox qırmayam. Sizlə burada sağollaşıram. Trigintoseptum kanalına baxırdınız. Bilmirəm bölümün əvvəlində özümü təqdim elədim ya yox. Video like atmağı, rəy yazmağı unutmayın. Xahiş edirəm, əllərinə sağlıq tipli şablon mesajlar yazmayın. Biraz innovativ olun, biraz fərqli olun. Oxuyaq, kefimiz açılsın. Hər bir seriyada olduğu kimi rəylər yazın, like atın, davam edək ya yox, siz qərar verirsiniz. Sağ olun, növbəti ikinci bölümdə görüşənə dək.